Bugün Şuşada Dünya Azərbaycanlılarının 5-ci qurultayının bağlanış mərasimi keçirilib. Əvvəlcə Prezident İlham Əliyevin sərəncamları ilə Azərbaycan diasporunun inkişafında xidmətlərinə görə təltif edilən diaspor nümayəndələrindən əməkdar elm xadimi Fəxri Adı, Azərbaycan Respublikası Prezidentinin fəxri diplomu, dostluq ordeni və tərəqqi medallı təqdim olunub. Bağlanış mərasiminin sonunda Zəfər qurultayının iştirakçılarının dünya azərbaycanlılarına, UNESCO-ya və BMT-nin ətraf mühit proqramına və Ermənistanın işğal nəticəsində Azərbaycanda yaranmış mina problemi ilə bağlı beynəlxalq ictimaiyyətinə müraciətləri qurultayın qətnaməsi qəbul edilib. Yerli vaxtla saat 11:37-də Xəzər dənizində zəlzələ qeydə alınıb. Bu barədə Zəlzələnin Tədqiqatı Bürosundan məlumat verilib. Təkanların maqnitudası 3.5, dərinliyi isə 30 km olub. Türkiyədə 23 aprel Milli Suverenlik və Uşaq Bayramı qeyd olunur. 1920-ci il aprelin 23-ü Türkiyənin 1-ci Böyük Millət Məclisinin yarandığı və Türk xalqının suverenliyini elan etdiyi gündür. Bu münasibətlə ölkənin küçələri və meydanları bayram sayağı bəzədilib. Şəhər və qəsəbə mərkəzlərində, məktəblərdə bayram tədbirləri keçirilib. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında aprelin 24-də havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu gecə 10-13 dərəcə isti, gündüz 15-20 dərəcə isti olacaq.